Nə olub? Dərman içdim. Hə, görürsən də gələn kimi çıxartdıq oyunları. Mən heç vaxt istəmərəm ona bir şey olsun. Bəlkə səni bilərəkdən bunu eləmişsən, hə? O heç 3 günü də ağlamayacaq. Cəhənnəm ol! Nəşir ana, olmadı. Bu gündən sonra ona heç kəs güldən ağır bir söz deyə bilməz. Aydındır? Ay Allah, qıza nəşə oldu? Cəmal qurbanım, yenə nə fikirləşmişsən? Gül kimi oturmuşuq da, yenə bir hoqqa çıxmasın. Bax, Allah'a and içirəm. Düyün, oğlumun boğazını üzücəm.